28 gün saxlanılmış, drayis olunmuş dallastik, ribay sümüklü deyə bilərsiniz, antrikot deyə bilərsiniz. Dana prizola deyə bilərsiniz. Nəticədə çox yaxşı ətdir. Əslində deyirlər ki, qanlı ət yemirəm, tam bişsin zat. Dinlənmiş ətlərdə ümumiyyətlə qan olmur. Ətin öz şirəsidir, ən sonda onun içində qırmızı rəngdə qalır. 28 günə onun içində qan qalmır.